İbadallah, usikum ve nefsi bitakvallah. Aziz mümin kardeşler, cümle namazında iştirak edenler, evvelce özümü, sonra siz azizleri takvalı olmağa çağırıram ve takvanı tövsiye edirəm. Allah Kur'an-ı Kerim'de takva barasında buyurur ve libasu takva zalika hayır. Takva libası en hayırlı libastır. Allah'ın ve reyzətinə, cəlalına bizi təqva libasına bürünənlərdən qərar versin inşallah. Amma bu xütbənin, bugünkü xütbələrin mövzusu, daha doğrusu, bu həftəmizdə iki böyük tarixi hadisə var. Onlardan biri artıq keçib, biri isə sabahdır. Keçən Rəcəb ayının 13-ü Hazreti Əmirül Müminin İmamül Müttəqin Hazreti Ali ibn Əbi Talib əleyhissəlamın viladət günü idi, doğum günü idi. Və bu gün münasibəti ilə də bütün dünyada Ali aşiqləri, müsəlmanları təbrik edirik. Allah bizi dünya və axirətdə ondan və onun balalarından ayrı salmasın inşallah. Amma sabahki hadisə, mühüm hadisə, Əmirül Müminin Hazreti Ali Aleyhisselamın qızı Hazreti Zeynəbin şəhadət günüdür. Ona görə qərar verdim ki, bu cümədə elə bir mövzu seçək ki, hər ikincisinə aid olsun. Amma hər biri barəsində bir xüsusi məsələni diqqət üzə çatdırım, ondan sonra inşallah ümumi mövzumuzu eləyərim. O, Hazreti Ali Aleyhisselamın viladəti ilə bağlı olan məsələ, xüsusi məsələ, Mənaqib kitabında Şəhr İbni Aşub, İbni Şəhri Aşubun Əl-Mənaqibi. İbni Şəhri Aşub təqribən 900 il bundan əvvəl yaşayıb, Hicrətin 588-ci ilində dünyasını dəyişib. Niyə biz alimlərin adətən alimlərdən danışanda onların vəfat tarixlərini qeyd edirik, doğum tarixlərini qeyd edirik. Çünki bunu hamı bilənlər bilirlər ki, alimlərin nə qədər qədim olması, xüsusilə də tarixi mövzularda, hədis mövzusunda onların mötəbər olmasına gətirib çıxardır. Çünki nə qədər məsum dönəminə yaxın olan zamanda yaşayırsansa, hadisənin və hədisin, tarixi hadisənin baş verməsinin mötəbərliyində insanda xatircəmlik yaranır. Çünki bilirik, zaman keçdikcə hadisələr təhrif olunur, zaman keçdikcə sözlər dəyişilir, insandan insana keçdikcə, nəsildən nəsilə ötdükcə hadisələr başqa rəng qatırlar, hərə öz ona bir rəng qatır və s. Bir də görürsən ki, hadisə tamamilə öz həqiqətindən çıxdı. Ona görə nə qədər məsum dönəminə, İslamın əvvəl illərinə yaxın olan nisbətən alim olanda, xüsusilə də tarixi hadisələrdə və hədislərdə onlar mötəbər sayılır. İbn-i Şəhri Aşıbın da Əl-Mənaqib kitabı həmən kitablardandır ki, təqribən 920 ili bundan əvvəl yaşamaq özü də mühüm bir məsələdir bu tarixi hadisələrdə. Əlbəttə, yeri gəlmişkən bunu da deyim sizə ki, o Əl-Mənaqib kitabını niyə yazıb? Özü onun müqəddiməsində belə qeyd edir. Deyir ki, Ləmmə rəəytü küfrül ədati bi əmiru, odati bi əmiril müminin. Deyir, mən gördüm ki, Əmirül Müminin Əli Aleyhisselama düşmənçiliyin, düşmənlərin küfrü artıb artıq. Yəni, Həzrət Əlini istəməyənlər artıq o həddə çatıb ki, vəcəddu şiətə və sünnətə fihi müxtəlifin. Və gördüm ki, şiə və sünnilər indi öz zamanından danışır, Həzrət Əli Aleyhisselamda ixtilaf edirlər və əksərun naz ən vilay əhlil beyt, nakisin və ən zikrikim haribin. Gördüm ki, insanların əksəriyyəti əhl-i beytə müvalat, yəni əhl-i beytin ardınca getməkdən dönürlər və onların zikrindən qaçırlar, yəni onları yad eləməkdən və fi ulumihim ta'inin, onların elmlərindən uzaq düşürlər və li məhəbbətihim karihin, onları sevgilərin artıq məhəbbətlərində bunlarda belə ikrah yaranır. İntəbəhtu min navmətil qafili. Mən qəflət yuxusundan oyandım və qərar verdim ki, bir kitab yazın və bu kitabda hər iki məstərlərdən, yəni bütün
Əhl-i sünnə və şiə alimlərinin, onun indi əlbəttə bu 900 il əvvəl bundan əvvəl yaşamış alimdir. Bundan da qabaq qədim alimlərin əlimə keçənləri, Həzrəti Əlinin fəziləti barəsində olan kəlamları yığın, toplayın. Həmən Əl-Mənaqib kitabında belə yazır. Yazır ki, Həzrəti Əli əleyhissalam Kəbədə dünyaya gələndən sonra, əlbəttə Həzrəti Əli əleyhissalamın Kəbədə dünyaya gəlməsini bəziləri inkar eləsə də, bəziləri qəbul eləməsə də, bizim bu barədə kifayət qədər, yəni yəqinə çatacaq qədər əlimizdə dəlil var. Bunu yadınızda saxlayın. Əhl-i Beyt imamlarının kəlamları və bizim Əhl-i Beyt alimlərinin kəlamları əslində bizə kifayət eləyir. Ancaq buna baxmayaraq, bunlardan əlavə, böyük Əhl-i Sünnənin hədis imamı Hakim Nişapurinin öz kitabında yazdığı bu cümlə bizə bəs eləyir. Bunu əzbərləyin. Xahiş edirəm sizdən, bunu hamı əzbərləsin. Hakim Nişapurunun cümləsi belədir. Ləqəd təvatərətil əxbar bi əmnə əliyyən vulidə fi cəvfil kəbə. Bütün xəbərlər və hədislər mutavatirdir ki, mutavatir, yəni yəqin həddinə çatandır. Yəni yəqinə çatır ki, bunu məsum deyir, bu hadisə baş verir, buna deyirlər təvatür. Deyir, bütün xəbərlər və hədislər mutavatirdir ki, Həzrəti Əli Kəbənin daxilində dünyaya gəlib. Bu Hakim Nişapurunun bu sözün, yəni elə bilirəm hamımız əzbərləyə bilərik. Ləqəd təvatərətil əxbar bi ənnə əliyyən vulidə fi cəvfil Kəbə. Ona görə bu məsələdə yenə deyirəm, bizim şək şübhəmiz yoxdur və Əl-Mənaqibdə də bunu İbn-i Şəhri Aşub gətirib. Orada belə yazır. Yazır ki, elə ki Həzrəti Əli Əleyhissalam Kəbədə dünyaya gəldi. Əbu Talib aldı uşağı qucağına və belə bir nida elədi. Ya Rəbbi, ya zəlqəsəqid duciyyi, vəlqəmərül mubtəlicil mudiyyi, bəyyin lana min hükmikəl maqziyyi, maza təra fismi zəsəbiyyi. Dedi, ey Rəbb, ey Allahım, ey Rəbbim, ey qaranlıq gecənin Rəbbi, ey nurlu ayın Rəbbi, o sənin yanında hətmi olan hökmündən bizə bəyan elə ki, bu körpənin adı nə olacaq? İbn-i Şəhri Aşub nəql eləyəndə deyir ki, Kəbədən bir lövhə asıldı. Başqa sənədlərdə görmüşəm ki, nida gəldi. İndi biri deyəndə belə, Əbu Talibə vəhiy gəlir. Deyir, qardaş, o vəhiy deyir. Allah Quran-ı Kərimdə demir ki, biz Musanın anasına vəhiy elədik, yəni ilham elədik. Allah Quranda demir ki, Həzrəti Məryəmə vəhiy oldu, hə? Cəbrail nazil oldu. Allah Quranda demir ki, bal arısına vəhiy oldu. Hə? Ona görə bunun heç bir məsələsi yoxdur ki, bir insanın qəlbinə, yəni problem yoxdur ki, bu məsələdə bir insanın qəlbinə Allah tərəfindən ilham oluna və yaxud mələklər tərəfindən bir lövhə gələr. Yəni bunun heç bir... Hə? Kəbədə bir lövh yazıldı. Və izə bi lövhin axzər kütübə fi. Bir yaşıl lövhün üstündə belə yazılmışdı. Xussistuma bil valadi zəkiyyi və tahiril muntəxəbir radiyyi fəsmuhu min şamixin əliyyi əliyyün uşduqqa minəl əliyyi. Lövhədə belə yazılmışdı ki, biz siz iki nəfəri, yəni Əbu Taliblə Fatimə binti Əsədi, Həzrət Əlinin valideynləri. Biz sizi ikimizi məxsus elədik bu pak körpə ilə. Yəni bu ancaq sizə məxsusdur. Və tahiril muntəxəbir radiyyi. O seçilmişdir, o pakdır və Allah ondan razıdır. Fəsmuxu min şamixin əliyyi. Onun adı uca mənasında olan əli sözündən olacaq. Əliyyün şduqqa binəl əliyyi. Allahın əl-əliyyi adı var. Əl-əliyyü. Ondan alınan Əli, yəni əstəxfirullah bu Allah demək deyil, amma Əl-Əli Allaha məxsusdur, ancaq o addan alınan ucalıq və yüksəklik mənasında. Çünki bir var insan mərtəbəsində ucalıq, Əli budur. Bir də var ki, Rəbbimizin ucalığı Əl-Əli, o ucalıq sonsuzdur, o ucalıqla heç nə müqayisə olunmaz, məlum məsələdir. İbn-i Şəhri Aşub deyir ki, bu lövh, Kəbənin üstündən asılı qalmışdı ta Hişam ibn Əbdülməlikin zamanına qədər. Hişam ibn Əbdülməlikin zamanına qədər, yəni xəlifə olan zamanına qədər bu löv Kəbədə qalmışdı. Yəni bunu hamı gəlirdi, oxuyurdu ki və xüsusdur ma bil valadi zəkiyyi və tahiril muntəxəbir radiyyi
Fəsmuxu min Şamixin Aliyyi, Aliyyun iştuqqa minəl Aliyyi. Bunu hamısı görürdü orada. Hişam ibn-i Əbdülməlik bu lövhəni oradan götürdü. Yaxşı. Amma qaldı, əzizlərim, o mövzu ki, demək olar ki, bütün, nəinki mən deyərdim Əhl-i Beytə, Peyğəmbərlərə, Allahın salamı olsun onlara, hətta insanlar barəsində, alimlər barəsində və yaxud heç insan olmayan da bəzi varlıqlar barəsində bu mövzu önə çəkilir, bu mövzu bizə rast gəlir. Bu hansı mövzudur, əzizlərim? Bu, quluv və təqsir məsələsidir. Nə deməkdir quluv və təqsir məsələsi? Baxın, əzizlərim, hər bir varlığın öz məqamı var, öz rütbəsi var, öz mərtəbəsi var. Sən onun layiq olduğu mərtəbədən onu yuxarı qaldırdın, buna quluv deyərlər. O layiq olduğu mərtəbədən aşağıya saldın, buna təqsir deyərlər. Yadımızda, biz də deyirik, üstədirik bunu, təqsirkar sözün. Təqsirkar nəyə deyirlər? O insan ki, haqqı əda eləməyib, o insan ki, vəzifəsini yerinə yetirməyib, o insan ki, lazım olanı icra eləməyib. Deyirik ki, bu təqsirkardır. Bu mənada isə quluv və təqsir sözü, yadınızda qalsın, quluv, təkrar eləm. Çox vaxt işidərsiniz, deyirlər ki, bunlar qulatdırlar, qulat həmən quluv sözündəndir. Quluv, təkrar deyirəm, bir mövcudun, bir varlığın, bir əşyanın fərq eləməz, layiq olduğu mərtəbədən onu yuxarı qaldırdın, o quluvdur. Mərtəbədən aşağıya saldın, haqqın əda eləmədin, o təqsirdir. Bu, hər məsələdə insanlar arasında bunu görürsən və Əhl-i Beyt barədə xüsusilə də bu görülür. Bir qisim insanlar onların haqqında quluvdur, bir qisim insanlar onların haqqında təqsirkardır. Baxın, əzizlərim, indi mən sizə ayələri oxuyacam bu barədə. Quranda ayələrimiz çoxdur. Məsələn, Nisa surəsinin 171-ci ayəsində Allah Teala buyurur ki, Ya əhləl kitab, la təğlu fi dinikum. Ey kitab əhli, siz dininizdə quluv etməyin. Yəni, nə deməkdir dininizdə quluv etməyin? Yəni, dini məsələlərdə o ki, mərtəbələr var, məqam var, o məqamı mərtəbədən yuxarıya qalxmayın. La təğlu fi dinikum. İndi burada heç kəs deyə bilməz, bu ayə əhli kitaba aiddir, yəhudi və xristiyanlara. Yox, çünki Quran bütün insanlar üçün gəlib. Bəs onda niyə Allah Teala deyir, ya əhləl kitab? Hə, nümunə olaraq onları göstərir, amma məna isə bütün insanlara aiddir. Yadınızda qalsın bu. Quran-ı kərimdə xitabın xüsusi olması ayəni xüsusiləşdirmir. Bu bir dəvəli qayda yadınızda qalsın. Quran-ı kərimdə ola bilər ki, lap səbəbin nuzulu xüsusi olsun ayənin nazil olma səbəbi və yaxud bir ayənin dəlaləti xüsusi olsun və yaxud xitabı xüsusi olsun. Amma bir ayənin xitabının xüsusi olması, nazil olma səbəbinin xüsusi olması o Quran ayəsinin dəlalət və mənasını xüsusiləşdirmir. Yəni, o ümumi olaraq ayə öz hökmündə qalır. Ona görə Allah Teala bu ayədə deyəndə ki, ey əhli kitab, ey kitab əhli, siz dininizdə quluv etməyin, bu təkcə əhli kitaba aiddir, bu hər bir insana aiddir. Amma yenə təkrar deyirəm, əhli kitabda quluv daha çox olduğuna görə Allah Teala onu önə çəkir ki, bu məsələdə. Yaxşı, bir məsələ var yadınızda saxlayın. Yeganə varlıq Allah Taaladır ki, onun barəsində quluv söhbəti yoxdur. Yadınızda qalsın, ola bilsin, bu qəşəng seçim məlumat olacaq. Yəni, Allahda quluv mümkündür, təqsir mümkündür, quluv mümkündür. Niyə? Çünki demədik ki, quluv bir varlığın layiq olduğu mərtəbədən onu yuxarıya qaldırmaq, Allahdan yuxarı var ki, onu qaldırmaq. Ona görə orada quluv yoxdur. Orada nə desin, onun şəhənə layiqdir. Qüdrəti sonsuzdur, elmi sonsuzdur, hədsizdir. Ora həd qoysun, bəli, onda olacaq. Buradan nə başa düşürük? Buradan başa düşürük ki, quluv və təqsiri başa düşməkdən ötürük gələk, əvvəl biz həd bilək. Hər bir varlığın həddin bilək, ondan sonra bilək ki, mən onun haqqında quluv edirəm ya təqsirkaram. Nə qədər ki, o həddi bilməmişəmsə, mən eləyə bilərəm ki, quluv və təqsirdən amanda qalın, hə? Heç vaxt. Gərək əvvəl o həddi bilə. Məsələn, mən bilməliyəm ki, Peyğəmbər hansı məqama malikdir, sifətləri nədir, xüsusiyyətləri nədir, onun vəzifəsi nədir, bilməliyəm, ondan sonra
o həddi gözləyə bilərəm. Əks halda ya haqqında quluv edəcəm, necə ki İsa peyğəmbərdə elədilər, dedilər ki Allahın oğludur, dedilər ki o Rəbdür, dedilər o iş görür, dedilər o tədbir tökür, dedilər. Yaxud da təqsirkar olacağım onun haqqında. Elə bir mərtəbəsi var, elə bir məqamı var, o məqamı inkar eləyəcəm. Necə ki, bəziləri peyğəmbərlərin, məsələn, məsumluğunu inkar eləyirlər. Fikir verirsə, əzizlərim. Deməli, xuluv və təqsir... Bu da çox mühüm mövzudur ya, yadınızda qalsın. Niyə mühüm mövzudur? İndi sizə hədislər oxuyacağım. Hədislərdən qabaq özünüz də bilirsiniz. Çünki əziz... Siz əzizlərimiz bilirəm də, istə Rəcəb ayında məxsus dualar namazdan sonra oxuyursunuz, Şaban ayından sonra oxunan dua ki var, məşhur Allahümə səllə alə Muhammed və Ali Muhammed əl-fülkül cariyə fil-lüccəcül qamirə məşhur dua ki var ki, namazdan sonra oxunur Şaban ayında, xüsusilə də zöhürdən sonra. Orada bir dənə cümlə var Peyğəmbər və Ali Peyğəmbər barəsində deyir, Əl-mütəqəddimu ləhum mariq vəl-mütəəxxiru ənhum zahiq vəl-lazimu ləhum lahiq. Deyir, hər kəs sizdən qabağa keçsə, dindən çıxacaq. Hər kəs sizdən geri qalsa, həlak olacaq. Sizdən yapışanlar həqqi əda eləyənlərdir. Onlar lahiqdir, onlar yetişəcəklər məqama. Bir hədis mübarək hədis oxuyum sizə usulü kafidən. Usulü kafidədir və bu hədisin sənəddə mötəbərdir. Nəql eləyən Məhəmməd ibn Sinandır. Deyir ki, mən kuntu ində Əbi Cəfəri sani. Mən ikinci Əbi Cəfərin yanındaydım. İkinci Əbi Cəfər kimə deyirlər? Soruşuram sizdən. Kim, hansı imamımıza deyirlər ikinci Əbi Cəfər? İmam Cavad əleyhissalam. İmam Məhəmməd Cavad əli, İmam Məhəmməd Təqi əleyhissalam. Dokuzuncu imamımıza deyərlər Əbu Cəfəri sani. İkinci Əbu Cəfərdir. Niyə? Çünki birinci Əbu Cəfər İmam Baqirdir. Cəfərin atası. Birinci Cəfərin atası, birinci Əbu Cəfər İmam Baqirdir, ikinci Əbu Cəfər isə İmam Məhəmməd Təqidir. Yadınızda qalsın, çünki bu kitab oxuyursunuz, əlhamdülillah, indi bütün mötəbər hədis kitabları belə Azərbaycan dilinə tərcümə olunur. Orada sizə rast gələndə ikinci Əbu Cəfərin yanındaydım, məsələn, çaşıb qalmayam. Məhəmməd İbn Sinan deyir ki, mən İmam Cavad əleyhissalamın, İmam Məhəmməd Təqi əleyhissalamın yanındaydım, fəəcrəytu ixtilafə şia. Mən ona şianın ixtilafından danışdım. Dedim ki, ağacan, Əhl-i Beytin davamçıları, biri bu fikirdədir Sınbarabızdə, biri o fikirdədir, biri belə deyir, biri belə deyir, biri qəbul edir, biri eləmir. Bunu dedim ağaya. Ağa dedi, ya Muhammed. Muhammed İbn-i Sinan'a deyir. İnnə Allahə təbərəkə və tealə ləm yəzəl mutəfərridən bi vəhdaniyyəti. Allah təbərəkə və tealə tək idi, ondan başqası yox idi. Mutəfərridən bi vəhdaniyyəti. Sümmə xələqə Muhammedən Salavat deyə inşallah Sümmə xələqə Muhammedən və Aliyyən və Fatimə Sonra Peyğəmbərimizi, Əlini və Fatiməni yaraddı. Əlbəttə bu hansı yaradılışdan danışır imam? Bu dünyadan danışmır, ha? Mələkut aləmindən, ruhlar aləmindən danışır ki, o rütbədə bu dünyadan çox-çox qabaqdır. Allah Tək idi, heç nə yox idi ondan bərabər, sonra yaraddı Peyğəmbəri Əli və Fatimə. Əlbəttə, nurun, sadəcə imam elə birbaşa olan öz adındır. Səməkəsü əlfə dəhər. Onlar min dəhər qaldılar. Min dəhər nə deməkdir, biz onu bilmirik, başa düşmürük. Yadınızda qalsın. Zaman maddi aləmdə olan müddətin miqdarıdır, maddi aləmdə. Amma... Mələkut aləmində, ruhlar aləmində daha zaman sözü işlənməz. Çünki zaman maddi dünyaya aiddir. Yaxşı, indi orada bəs biz necə deyək? Məsələn, necə soruşaq ki, Cəbrail əleyhissalam nə qədər, məsələn, Mikail əleyhissalamdan böyüdü? Onu necə soruşaq? Zaman, nə qədər zaman böyüdü? Neçə il böyüdü? O söz ora işlənməz. Çünki ildir, maddi dünyaya aiddir. Aydır, bura aiddir. Gündür, bura aiddir. Ümumiyyətlə, zaman maddi dünyada müddət. Müddəti bildirir. Ruhlar aləmində müddət dəhirlə bildirər. Yadınızda qalsın bu. Ona dəhir deyərlər. Dəhirin bir mənası var, biz işlədirik dünya mənasında. Dəhirdə cəfa gördüm, şairlər yazırlar. O, yəni dünyada, o dünya mənasında dəhir işlədirlər. Amma hədislərimizdə və filosofların, ariflərin, alimlərin kəlamlarında dəhir sözü işlətsiz bilin ki, bu, Ruhlar aləminin müddətin ölçüsüdür. O dəhərlə ölçülür. Yaxşı.
Ağa buyurdu ki, onlar 1000 dəhr qaldı. İndi 1000 dəhr nə qədərdir da, onu biz bilmirik ki, nə qədər. Yəni deyirəm, ruhlar aləmindən söhbət gedirik, o zamanla, illə də ölçülməz. Sümmə xələqə cəmiəl əşya. Sonra Allah bütün əşyaları yaratdı. Yenə söhbət ruhlardan gedir. Hə, indi bu hədisin əlbəttə sənədi də mötəbərdir, dəlaləti də mötəbərdir, şəkkimiz yoxdur. Sadəcə o bəzi insanlara tam aydın olsun deyə Qurana da əsaslandıraq bunu. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, və in min şeyin illa indana xəzainu. Və in min şeyin illa indana xəzainu. Və ma nunəzziluhu illa biqədəri məlum. Elə bir şey yoxdur ki, onun xəzinələri bizim yanımızda olmasın. Sözə bax. Elə bir şey yoxdur ki, yəni bu dünyada nə varsa, canlı və cansız, Allah buyurur ki, onun xəzinələri mənim yanımdadır. Xəzinələri yəni mənim yanımdadır. Yəni onun mələkuti, onun ruhi, onun həqiqəti, onun mahiyyəti mənim yanımdadır. Və mə nunəzziluhu, biz o öz yanımızdan olan xəzinələrdən illa bi qədərin məlum. Məlum ölçüdə onlardan nazil etmişik. Deməli, bu gördüyümüz səma ki var, göy ki var və yaxud göylər ki var, bunların xəzinəsi Allah yanındadır. Yəni, mələkut aləmində, ruhlar aləmində də səma var. Oradan bu səma müəyyən miqdarda nazil olur. İnsan, sən, mən, hamımız, nə görürüksə, dağlar, daş və s. Onların hamısı həqiqəti Allahın yanındadır. Oradan bu dünyaya nazil olur müəyyən ölçüdə. Və mə nunəzziluhu illa bi qədərin. Məlum, biz məlum ölçüdə oradan nazil etmişik. Hə, ona görə yadınızda qalsın. Bizim bu dünyadakı vücudumuz mələkut aləmindəki həqiqətimizdən balacadır. Yaşda yox ha. Məqamda da balacadır. Çünki Allah nə deyir, ondan müəyyən ölçüdə göndərmişik. İndi orada sən nəsə bilmirəm. Oradan müəyyən ölçüdə buraya göndərilir. Də hamısı göndərilməyib. Yaxşı. Uyğun da gəlir. Allah deyir ki, hər bir şeyin xəzinələri bizim yanımızdadır. İmam da deyir ki, bəli, Allah Məhəmməd, Əli, Fatimə əleyhissəlamı yaradandan sonra bütün əşyaları yaratdı mələkut aləmində və əşhədəhum xəlqəha və onların yaradılışın onlara göstərdi. Yəni, Peyğəmbər Əli, Fatimə əleyhissəlam bütün əşyalar yaranır, Allah fa əşhədəhum xəlqəha. Onların yaradılışını belə göstərir bunlara, şahiddirlər. Nə yaranır? Onların huzurunda yaranır yəni. İndi bildik niyə Allah Teala onları seçib Peyğəmbər və Ali Peyğəmbər? Niyə onları seçib Peyğəmbər və İmam? Hə? Çünki onlar bütün varlıq aləmində nə varsa, kim varsa onların həddini biliblər. Həddin biliblər. Ona görə heç vaxtı onlar nə təqsirkar ola bilərlər, nə də qulub ola bilərlər. Nə həddən yuxarı olar, nə həddən aşağı olar. Onlar bütün varlığın həqiqətini bilirlər. Onlardan başqası var belə bilsin, hə? Var belə biri bilsin onlardan başqa ki, bütün varlıq aləmində nə varsa, kim varsa onun həddin bilsin, rütbəsini bilsin. Bilmədiyinə görə də istər-istəməz ya qulub edəcək, ya təqsirkar. Təqsirkar olacaq. İndi bəzən insan var ki, bu, elə hər kəs bu arada ya qulubdur, ya təqsirkardır. Bir dənə orta yolu yoxdur. Amma insan var, yox, biraz həd biləndir, biraz ölçü biləndir və s. və s. Yəni, demirəm, hamı eyni dərəcədədir. Yox, müxtəlifdir. Amma Peyğəmbər və Ali Peyğəmbərdən başqa varlıq aləmində nə varsa, kim varsa onların həddin bilən ola bilməz. Mümkün də deyir. Mümkün də deyir. Niyə? Çünki Allah Teala onlara hələ biz bu dünyada yaranmamışdan əvvəl bizim həqiqətimizin xəlqin onların hüzurunda olub. Fəəşhədəhum xəlqəha və əcrə taətəhum əleyha. Burada yox. Orada onların itaəti bizə vacib oldu. Orada bütün əşyalara vacib oldu. Orada vacib oldu. Və fəvvələ umuraha iləyhim. Və onların işlərini də Allah Teala Peyğəmbər və Ali Peyğəmbərə tapşırdı. Yaxşı. Sözümüz nədədir, əzizlərim? Sözümüz bundadır ki, Peyğəmbər və Ali Peyğəmbərin xüsusilə, indi ola bilsin ki, biri mənim baramda təqsirkardır, bu ola bilsin çox da
aqibətimizə xeyir eləməsin. Və yaxud mən kiminsə barədə təqsirkaram, Allah bağışlasın inşallah. Ancaq birdən Allah göstərməsin, Peyğəmbər və Ali Peyğəmbər barəsində xuluv və yaxud təqsirkar olmaq, hə, bu bizim aqibətimizə təsiri var, imanımıza təsiri var. Ona görə biz birinci çalışmalıyıq ki, Peyğəmbər və Ali Peyğəmbərin o sifətlər, o xüsusiyyətləri bilək və biləndən sonra, o həddi biləndən sonra onların barəsində heç vaxtı xulu və təqsirkar olmalıyıq. Amma birdən bəzi məsələlər olur ki, elə bu o hədis kimi həqiqəti bizə dərk eləmirik. O barədə də imamlarımız bizə əlacın deyiblər. Deyiblər bizim barəmizdə nə eşitdiniz? Dərk elədin, əlhamdülillah. Dərk eləmədin, inkar eləmə. İnkar eləmə. Dinən ola bilər olsun. Canıvı qutar da, sığortala özübü. Dinən ki, ola bilər olsun. Mən başa düşmürəm. Amma nə bağda inkar eləyəsən? Birdən Həzrəti Əli Aleyhisselamın, Həzrəti Rəsulullahın, Xanım Fatımə Zəhranın elə bir məqamı olar ki, mən onu inkar edərəm, bu mənə imanıma təsir eləyəcək, mənim həqiqətimə təsir eləyəcək, mənim ahirətimə təsir eləyəcək. Ona görə bəzi kəlamlarda açıq-aşkar bildiriblər ki, bizə Allahın sifətlərini verməyən ondan başqa nə deyirsiniz? Hətta bu dərəcədə açıq bəyan olub. Yaxşı. Sözlərimizi əlinə yaxın yığaq, cəmləyək, nəticəyə gələk. Deməli, qeyd elədik ki, istənilən bir varlığın müqabilində, istənilən bir kəsin müqabilində. İndi yenə də biz burada insanı daha çox önə çəkirik ki, çünki önəmli olduğuna görə. Məsələn, biz danıbmışam, birdən mən ağacın haqqını verməmişəm. O çox da önəmli deyil. Və yaxud birdən bir dənə, məsələn, daşın haqqını verməm. O çox da, hə. Amma insan, bəli, insan başqa məsələdir. Ona görə bu məsələdə biz insanı daha önə çəkirik və xüsusilə də Peyğəmbər və Ali Peyğəmbəri qeyd elədik ki, onların barəsində insanlar ya quluv ediblər, ya təqsirkar olublar, bir qisim insanlar isə orta yolu seçiblər. Allah bizi onlardan qərar versin inşallah ki, o həddi bilib və o həddə dayanıblar. Ona görə o təqsirkar barədə də bir ayə oxuyum siz üçün. Məsələn, Quranda bu məzmunda ayə çoxdanca mən birini oxuyuram. Elə Yasin surəsinin 15-ci ayəsində qalu ma antum illa bəşərun misluna. Əlbəttə bu kafirlərin dilindən deyir Allah Taala. Deyir onlar deyirlər ki, peyğəmbərlərə siz də bizim kimi bir bəşərsiz. Tanış gəlir də bu sözə. Peyğəmbər də bizim kimi bir bəşərdir, o da bir insandır, o da Allah deyir bu kafirlərin sözüdür. Qal, yəni bir deyək ki, onlar bəşər deyirlər. Bəyəm deyirəm, yox, onlar bəşərdirlər. Amma fərq var axı. Bir var ki, deyəsən ki, Peyğəmbər salavatullah əleyh və ali insandır, amma ona vəhiy olunur. O seçilmişdir, o bəyənilmişdir, o paçlanmışdır. Bir var bu cür deyəsən, bir də deyəsən ki, hə, o da mənim kimi bəşər. Fərqi var. Bu kafirlərin dediyi budur. Ma qalu ma antum illa bəşərun misluna. Və ma anzala rəhmanu min şeyi. Onlar deyirlər ki, siz də bizim kimi bir bəşərsiniz. Allah heç bir şey nazil eləməyib, göndərməyib. İn antum illa təksibun. Siz yalan danışırsınız. Yəni, bizə vəhiy gəlir, bizə kitab gəlir. Bunlar təksirkarlardır. Bunlar o haqqı əda eləməyənlərdir. Bunlar peyğəmbərlərin o məqamın yer rütbəsinə çatmayanlardır. Amma bunun müqabilində yenə deyirəm, xuluv eləyənlər də var. O həddən artıq sifətlər verənlər də var. Ona görə bir dənə də hədis oxuyum inşallah, birinci xütbəni tamam eləyək. Bu Şeyx Sədiqun Amali kitabındadır. Bunu Əbu Həmzə Sumali nəql eləyir İmam Baqir əleyhissalamla. Qala ya Əbu Həmzə, İmam Baqir əleyhissalam dedi ki, ey Əbu Həmzə Sumaliyə deyir, La tada'u aliyyən duna ma vəzə'ahullah. La tada'u aliyyən duna ma vəzə'ahullah. Deyir, Həzrəti Əlini Allahın qərar verdiyi məqamdan aşağı tutma. Yəni, təqsirkar olarsa. Və la tərfəuhu fəvqə ma rəfəəhullah. Və Allahın da onu yüksətdiyindən çox yüksətmə yenə. Yəni, quluv da eləmə yenə. Təqsirkar da olma, quluv da eləmə yenə. Ona görə bəzi insanlar peyğəmbərlərə
Rəbb sifəti veriblər, Allah sifəti veriblər. Bəzi insanlar imama, peyğəmbər sifəti veriblər. Fikir ver, biz bulamızı quluvdur. Bəzi insanlar alimlərə imam, məsum sifəti verirlər. O da quluvdur. O da quluvdur. Bəziləri tələbiyə alim sifəti verirlər. O da quluvdur. Yəni, quluv elə ancaq o Əli Allahilər deyil. Ona görə mən təkrar-təkrar deyirəm ki, ona görə hər şeydən əvvəl biz gərək Peyğəmbərin məqamını tanıyaq, imamlarımızı tanıyaq və hər bir insanın layiq olduğu məqamı, rütbəni, mərtəbəni biləndən sonra bəli, da orada nə quluv eləyirsən, nə də təqsirkar olursan. Bilirsən ki, hədd hansı ölçüdədir, hansı yerdədir. Sonra imam belə dedi, dedi ki, Əbu Hamza Süvali, kafa li Aliyin. Həzrəti Əlinin fəziləti üçün bu kifayətdir. Ən yuqatil əhləl kərrə və ən yuzavvicə əhləl cənnə. Ağanın fəziləti üçün bu kifayətdir. Ki o, əhlül kərrə, əhlü kərrə, o dindən çıxanlar, onlara deyərlər. Kərrə bir mənası rəcaədir, qayıdış. Yəni, onlar ki, qayıtdılar Peyğəmbərdən sonra. İstər Siffin döyüşündə olsun, istər Cəməldə olsun, istər xəvarizlərlə döyüş olsun. Deyir, Həzrət Əleyhisselamın fəziləti üçün bu kifayətdir ki, o, əhlül kərrə ilə, yəni dindən çıxanlarla vuruşub və cənnət əhlində evləndirən olacaq. Yəni, Allah cənnətdə elə bir məqam verəcək ki, yüzəvvücu əhləl cənnə. Allahın və izzətinə, cəlalına Allah Teala bizi Peyğəmbər və Ali Peyğəmbərdən ayrı salmasın. Həzrət Əli Aleyhisselamın mübarək mövludu bütün dünya müsəlmanları üçün, xüsusilə Əli aşıqları üçün mübarək olsun inşallah. Əziz və hörmətli cümə namazında iştirak edənlər, əvvəlcə özümü, sonra siz əzizləri ikinci xütbədə də təqvalı olmağa çağırıram və təqvanı tövsiyə edirəm. Allah Qur'an-ı Kerim'de buyurur ki, İnne lil muttaqina mefaza, fevz, nicat, qələbə yalnız və yalnız təqvalılara məxsusdur. Allah bizi təqva ilə yaşayıb, təqva ilə dünyadan gedənlərdən qərar versin inşallah. Birinci xütbədə qeyd elədik ki, bütün mövcudat, varlıq aləmi nə varsa, canlı və cansız onların barəsində insanların bir qismi quluv ediblər, yəni onları layiq olduğu mərtəbədən yüksəkdə tutublar və bir qism insanlar isə onların barəsində təqsir ediblər, yəni həddən aşağıda tutublar. Və xüsusilə də Peyğəmbər və Ali Peyğəmbər barəsində bu məsələdə insanlar müxtəlif hissələrə bölünüblər. Və elə bilməyin ki, quluv həmişə məhəbbətdən irəli gəlib, yox. Quluvun əsasən, yəni onların barəsində əhl-i beyti daha layiq olduğu məqamdan da üstün ona sifətlər vermək, elə bilməyin ki, elə ancaq bu sevgi və məhəbbətdən olub. Bəli, bəziləri o sevənlərin cəhalətindən olub, nadanlıqlarından olub, çünki insanlar cahil insanlar, nadan insanlar, Həmişə sevdiklərin istəyərlər ki, belə bərbəzəyli eləsinlər. Koroğlununla 4 dənə ürəyi vardı, oturanda bir dənə dəvə yiyərdi, nə bilim, Babəkin 8 dənə böyrəyi vardı, filan kəsin. Yəni, bu bilirsiniz də, hamımız bunu bilirsiniz. İnsanlar sevdikləri barəsində o Quran ustura deyir, yəni xəyali, möfhumat və xurafat uydurmağı xoşlayıblar. Bu cahil və nadanların sevgisi olanda belə olur. Şişirdirlər onlar, böyüdürlər onlar, hətta bir alimi də sevəndə bilirsiniz, o alimi hər gün imam zamanla görüşdürürlər, imam zamanın işi gücü yoxdur, qurban olduğum elə gəlib oturub həmin alimin evində. Bu sevgi və məhəbbətdən irəli gəlir, amma yenə deyirəm, o sevgi və məhəbbət cahil və nadanda olanda belə eləyir, quluvə səbəb olur. Və elə başqalarını da deyək də, təkcə özümüzü niyə deyirik ki, məsələn, işitmişsiniz, bu son zamanlarda sosial şəbəkədə çox yayılıb, İkinci xəlifənin dövründə zəlzələ baş verdi, ayağın çıptı yerə, dedi, ey yer, mənim ədalətsizliyimi harada görmüşsən, titriyirsən filan. İkinci xəlifə, Ömər zəlzələni dayandırdı, vurdu ayağın yerə, nə bilim, o mələklər ondan həya eləyərdi.
Və yaxud Buxarı yazır ki, günlərin birində, hələ Səhih Buxarıdadır bu, günlərin birində Peyğəmbər Səlavatullah yığmışdı sahabələri, danışırdı, deyirdi, keçmiş zamanlarda bir nəfər öz inəyinə bir iki dənə qırmac vurdu, inək döndü dala, dedi ki, ey mənim sahibim, mən yer şumlamaq üçün döyürəm, mən yük daşımaq üçün döyürəm, mən süt vermək üçünəm. Sahabalar dedilər, ya Resulallah, inək də danışar. Peyğəmbər dedi ki, siz inanmırsınız, inanmayın, amma mənlə Əbu Bəkir inanır. Fəzilətləri yazılır. Cahil insanlar, nadan insanlar sevgi və məhəbbəti belə olur. Gətirib qulüvvə çıxardır. Qulüv. Qulüvvə çıxardır. Elə sifətlər verirlər ki, Allah göstərməsin. Və məsələ nədədir? Məsələ bə bundadır. Bunu yadda saxlayın. Bir dəfə də ola bilsin ki, bu elə hamımıza gülünc, gülünc gəlsin. Buna gülümsəyək, təbəssüm eləyək. Amma bu təkrarlandıqca, bu kütlə halını aldıqca artıq əqidə kimi formalaşır. Bir əqidə və inanc kimi formalaşandan sonra yüzlərlə, minlərlə alimlər əziyyət çəkməyə başlayırlar. İndi gəl ondan mübarizə apar yenə. Va müsibata onda qışqırıq gəlir. Sən bizim əqidəmizə qarşı çıxırsın. Sən bizim inancımıza qarşı çıxırsın. Fikir verin əzlərim, bu məsələ belədir. Amma bir qisim də elə qarşı tərəf, yəni nifrət edənlər də qulub edir bəzən. Amma onlar cahillər yox. Onların aqilləri, alimləri, biliciləri. Yaxşı, bir insan deyə bilərsiniz, bəs o niyə qulub eləyir? Biri məndən düşməndir, o mənim haqqımda niyə qulub eləsin ki, mənim məqamımdan yüksək tərifləsin? O niyə? Gözdən salmaq üçün. Bəli. Bu da var, bu da bir səbəbi olur. Ona görə elə bilməyin ki, istər Əhl-i Beyt əleyhimə salam olsun, istər Həzrəti Rəsulullah olsun, istər hətta İsa Peyğəmbər. Elə bilirsiniz ki, İsa Peyğəmbərə Rəbbin oğlu deyənlər İsanı hamı sevənlər idi. Yox. İsa əleyhissalamın qanına susuyan elə İsrail övladları idi ki, ona bəzən Rəbbin oğlu adın verməklə onu gözdən saldılar. İnsanları uzaqlaşdırdılar. Bildilər ki, ağıllı insanlar belə dinin ardınca getməz. Fikir verin, bu məsələ mühüm məsələdir ya. Bəzən bir nəfər səndən xoşu gəlməz, sən barında təqsirkar olar, istəyir fəzilətvi gizlətsin, əla. Amma bir qisim insanlar olur, deyir, yox, yox. Mən onu nə qədər bacarsam da onun məqamın aşağı salım, o insanlar görürlər. Mən necə deyim ki, Həzrəti Əli barəsində Həzrəti Əlinin elmi olmayıb. İnsanlar mənə inanmaz. Mən necə deyim ki, o pak olmayıb, inanmaz. Mən necə deyim ki, o şücaatlı olmayıb, inanmaz. Necə deyim ki, o səqavətli olmayıb, inanmaz. Ona görə mən bu yolla gözdən sala bilmərəm. Mən hansı yolla gözdən salmalıyam? Başlayıb orada şirtmək, Rəbbin sifətlərini vermək. Sözlər uydurmaq, Peyğəmbər salavatullah, əleyh və ali buyurdu ki, Seyyid Peyman qardaş bunu elə düzəldərsən ki, bu sözü buradan kəsib götürməsin. Nə deməsin, ağa belə deyir, mən o sözləri nəql eləm, onların sözünü nəql eləm. Peyğəmbər salavatullah, əleyh və ali buyurdu ki, ya Ali, sənin doğulduğun günü görməsəydim, sənə Allah deyərdim. Eşitmişsiniz, eşitməmişsiniz? Bunu elə bilirsiniz ki, cahil dost eləyib, yox, bunu ağıllı düşmən uydurub bunu. Görüb ki, haqdan azazsam, məqamından azazsam, inanmayacaqlar mənə. Neyliyim? Artıq sifət verim, o cür gözdən salım. O cür insanları uzaqlaşdırım. Ki, bu da bir səbəbdir, yadınızda qalsın. Qulubun tək səbəbi cahillik deyil. Yəni, sevənlərin cəhaləti deyil. Bəzən nifrət eləyən insanların ağlı və zəkası, əgər ona ağıl demək olarsa, yəni çox bilmişliyi deyək də, qoy, ağıl həyifdir. Onların çox bilmişliyi bu qulubə səbəb olub. Bir dənə böyük bir məktəb və cərəyan yaradıblar ki, və indi də görürsən ki, alimlər ona əziyyət çəkirlər. Eyni həmən məsələ ilə müştəhidlərimiz barədədir. Eyni həmən məsələ alimlərimiz barədədir. Da vaxt yoxdur, özünüz deyilən sözləri araşdırsınız, biraz belə düşünsünüz, özünüz görəcəksiniz ki, harada qulub var, harada təqsirkarlıq var. Yaxşı. Qeyd elədik ki, sabah Həzrəti Zeynəb Salamullah Əleyhanın, əlbəttə bəzi təqvimlərdə bugün, bəzilərində sabah
Hazreti Zeynep Salamullah Aleyha'nın şehadet günüdür. Fikir versiniz, ben şehadet deyirəm, vəfat demirəm. Çünkü belə yəqinən inanıram ki, xanımın şehid olması düzdür. Belə aşkar sənədimiz yoxdur şehidliyi barəsində. Hə, belə götürsük ki, o gördüyü müsibətlər, çəkdiyi müsibətlər, o ağrı acılar xanımın ölümünə səbəb oldu. Bəli, o da şehiddir. O mənada sözsüz. Amma mən o mənada demirəm. Mən birbaşa deyirəm. Birbaşa xanım Zeynep Salamullaha şehiddir. Və ən tutarlı dəlilim də Əbu Hüseyn Yahya Ubeydili. Bu Mədinə alimlərindən olub, amma Əhl-i Beyt davamçılarından olub. Çox qədim alimdir bu. Bu hicrətin 214-cü ili dünyaya gəlib. 277-də dünyasını dəyişib. Hicrətin 277. İmam Zaman ağa neçənci ildə dünyaya gəlib? 255. 260-da İmam Həsən Əskəri şəhid oldu. Deməli, İmam Zaman ağanın doğum günündən 22 il keçəndən sonra bu dünyasını dəyişib. Yəni, həmən zamanda, 11-ci imamın zamanında bu yaşayırdı. 10-cu imamın zamanında yaşayırdı. Həmən alimdir, Mədinə alimidir. Bundan 3 dən kitab bizə gəlib çatıb. 3 dən kitab. Onlardan birinin adı Əxbarul Zeynəbiyyatdır. Yəni, Zeynəblərin xəbər tarixi. Zeynəblərin. Niyə Zeynəblərin? Çünki bilirsiniz, tarixdə bir neçə Zeynəb adında xanım var. Onlardan biri Zeynəb binti Cəhşdir. Hazreti Resulullah'ın hem bibisi kızıydı, hem sonra Zeyd'den ayrılandan sonra Hazreti Resulullah'ın hanımı oldu. Onlardan biri Zeynep binti Ali'dir, Hazreti Ali'nin kızı Zeynep'dir. Ve diğer adlar da var, Zeynep adında müqəddəs ve mübarək hanımlar var. Ona göre olan barasında bir kitap yazıb, adını koyup Əxbaru Zeynəbiyyat. Bir tane kitabı var, Əxbarul Mədinə, Mədinə şəhərinin tarixi barasında. Bir tane de Ənsab Ali Əbi Talib var. Yani Əbi Talib övladlarının nəsəbi, nəsli, kökü. O barada da kitab, üç tane kitab bundan gəlib bizə çatıb. Bu Ubeydili öz kitabında yazır ki, Əxbaru Zeynəbiyyat kitabında yazır ki, Xanım Zeynəb Salamullah Aleyha elə ki, əsirlikdən azad olunandan sonra Mədiniyə qayıtdı və tez bir zamanda Mədinədə ayaqlanma baş verdi və birbaşa Həzrəti Zeynəb Salamullah Aleyhanın buna dəxaləti vardı. Çünki Həzrəti Zeynəb Salamullah Aleyha İmam Hüseynin başına gələnləri yanıqlı şəkildə, məsələn 1400 ildən sonra, məsələn biz danışanda bir-birimizə ürəyimiz yanır İmam Hüseynin müsibəti. İndi təsəvvür edin ki, o hadisəni gözü ilə görən Ali kızı Zeynep danışanda insanlar ne hala düşürdüler? Fikir verirsiniz de, fərqi bir dana hiss ediyorsun, yaşayın o fərqi. 1400 ildən sonra, mesela, ben size İmam Hüseyin'in Kərbalasından bir söz danışıram, bütün böyle görürüm de mimikalardan, üzlerden, indi uzun illerdir de, insanlarda haldan hala düşür insanlar, değişilir insanlar, kövrəlir insanlar, ağlayır insanlar. İndi bunu öz gözüyle gören Hanım Zeynep Salamullah Aleyha gelip insanlara danışsa İmam Hüseyin'in müsibəti, gör insanlar hansı hala kalırdılar. Ona göre Mədinənin o zamanki valisi vardı, Yezid tarafından təyin olunan Səid İbni Qeys. O məktub yazdı Yezidə, bu vəziyyəti danışdı. Yezid qəti şəkildə ona göstəriş verdi ki, tez bir zamanda Hanım Zeynəbi oradan çıxardın. Yəni Mədinədən onu qovun, çıxardın oradan. Bu, yenə deyirəm, Ubeydilinin yazdığı budur. Bu da yenə deyirəm, məsumların zamanında yaşayıb, özü də Mədinədə yaşayıb. Bu çox önəmlidir. Və xanım Zeynəb Salamullah Aleyha oradan həyat yoldaşı Abdullah İbni Cəfər və digər Bəni Haşimdən bəziləri ilə yollandı. Şam şəhərinin indiki Seydə Zeynəb adlanır, amma qədimdə o kəndin adı Raviyə olub, o yerin adı Raviyə olub. O Raviyə kəndini onu gətirdilər və orada məskunlaşdırdılar. Və bunu Qəzvini də yazır Seydə Zeynəb bin Əl-Məhdi ilə Ləhdi kitabında ki, Qəzvininin bir kitabı var, düzdür, o müasir alimdir. Yazır Xanım Zeynəb Beşikdən Qəbrə Tək, belə bir dənə kitabı var. Həmən o kitabında Qəzvini də yazır ki, çox güman ki, amma dəqiq deyə bilmir, çünki əlində sənəd yoxdur, çox güman ki, Şamda da onu rahat yaşamağa qoymadılar və Xanım Zeynəb Salamullah Aleyha Yezidin tərəfdarları, Yezidin adamları tərəfindən zəhərlə şəhid olub. Yəni, bura qədəri məlumdur. Amma, yenə deyirəm, onun təfsilatı necə olub, kim eləyib, birbaşa bu işi kim görür və s. O barada məlumat olmadığına görə alimlər dəqiq demirlər. Bu Ubeydili də öz kitabında, bu qədim alim, bu böyük alim,
Əxbar-ı Zeynəbiyyatda buna işarə edir ki, onun zəhərlə ölməsinə ehtimal verir ki, xanım zəhərlə şəhid olub. Allah Teala'nı an verir xanım Zeynəb salamullahi aleyhaya. Çünki var əlimizdə hədisimiz. İmam Zaman Ağadandır, buyurur ki, dərdiniz, hacətiniz olanda bibimiz Zeynəbə təvəssül edin. İlahi, sənə an verir Həzrəti Zeynəbə, Ummul Məsaibə. İstər əziz ruhani qardaşımız, anar da mənə dedi, ona da deyiblər, mənim özümə də deyiblər, iltimas ediblər, dua istəyiblər. İlahi, xanım Zeynəbə xatir, o dua istəyənlərin duaların həyata keçirdin. Onların hacətlərin rəva ilə. İlahi, kimin çətinliyi varsa, hər növ, maddi, mənəvi, sıxıntı, ailə məsələsi və s. Yəni, hər növ sıxıntı varsa, ilahi, xanım Zeynəbin əli ilə insanların, dərdi olanların, sıxıntısı olanların dərdinə dərman elə. İlahi, pərverdigar-ı aləm, ağamız, mevlamız, İmam Zaman ağanın zuhrun təcil elə və bizi də o zuhura hazır olanlardan qərar vergilə. İlahi, an verir səni Peyğəmbər və Ali Peyğəmbərə, İslamı və müsəlmanları hər yerdə qalib və izzətli qərar verginə. İlahi, dünyanın hər yerində sülhi əminəmanlığı bərpa ilə. Dünyanın hər yerində tökülən nahaq qanlara ilahi, özün sahib çıx günə. O nahaq qanlara bayis olanları məhv-i nabud elə. İlahi, pərverdigar-ı aləm, şəhidlərimizi İmam Hüseynlə məhşur elə. Şəhid ailələrinə, valideynlərinə səbir verginə. İlahi, şəhid balaların xoşbəxt elə. İlahi, yaralı qazilərimizlə baxın, bütün xəstələrə şəfa verginə. İlahi, xüsusilə bu çətin dönəmdə çarəsiz, əlaçsız, ağır xəstələrə ilahi, Həzrəti Əliyə xatir şəfa verginə. İlahi, pərverdigar-ı aləm, an verir səni izzət və cəlalı və Qur'an və Qur'anda olan əzəmətli və böyük adları və Əsmaül Hüsnaya, İsmül Əzəmi və İlahi Pərverdigar-ı Aləm dünya və ahirətdə bizi Peyğəmbər və Ali Peyğəmbərin ziyarət və şəfaatindən ayrı salma günə. İlahi Pərverdigar-ı Aləm, övladlarımızı, balalarımızı xoşbəxt elə. İlahi Pərverdigar-ı Aləm, cavanlarımızı xoşbəxt elə. İlahi, onlar bizim gələcəyimizdir, onları xoşbəxt elə. Onları xoşbəxt eləməyimizlə də bizə xoşbəxt gələcək nəsib elə. İlahi Pərverdigar-ı Aləm, bütün yer üzərinə, xüsusilə Azərbaycanımıza xeyrivi, bərəkətvi nazil elə. İlahi, o kəslər ki, Azərbaycanımızın, vətənimizin gözəlliyi üçün, inkişafı üçün çalışır. Hər məqamda da onları hifz elə. İlahi, onlar ki, vətənimizə, dinimizə düşməndə onları məhvi nabud elə. İlahi, sənə an verir izzəti və cəlalı və övlad arzusunda olanlara salih və salim övladlar nəsib elə. İlahi, pərverdigar-ı aləm, bizim ağlımızı, qəlbimizi, ruhumuzu iman nuru ilə işıqlandır gün. İlahi, bizim ağlımızı, qəlbimizi Qur'an nuru ilə işıqlandır gün. İlahi, bizim ağlımızı, qəlbimizi elm nuru ilə işıqlandır gün. İlahi, pərverdigar-ı aləm, bizim ata-anamızın, ustadlarımızın, müəllimlərimizin, haqları boynumuzda olanların günahlarını bağışla. İlahi, bizi bağışlamamış bu dünyadan aparma. İlahi, bizi dünyadan aparanda əməli salih bəndələrin kimi apar gün. İlahi, qəbrimizin birinci gecəsi qəbrimizi Həzrəti Əlinin nuru ilə işıqlandır gün. İlahi, pərverdigar-ı aləm, an verir səni izzət və cəlalı və Peyğəmbər və Ali Peyğəmbərə. Rəbbimiz, Xaliqimiz sənsən, nə xeyrimizədirsə haqqımızda müstəcab elə, nə zərərimizədirsə bizdən uzaq elə. İlahi, pərverdigar-ı aləm, qərib diyarda olan bütün qardaşları, balalarımızı, əzizlərimizi, ilahi, xətadan, bəladan hifz elə gilə. İlahi, ruzu dalınca gedənlər, halal ruzu dalınca gedənlər müvəffəq elə. İlahi, elm təhsil dalınca gedən balalarımızı da müvəffəq elə. İlahi, pərverdigar-ı aləm, dualarımızı, ibadətimizi bizdən qəbul elə. Allahümə səllə alə Muhammedin və Ali Muhammed. İnnə əhsənəl hədith və əbləğəl məuizə kitabullahi fiyəqul əuzu billah minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul əuzu bi rəbbil fələq min şərri ma xələq və min şərri qasiqin izə vəqəb və min şərri nəffəsəti fil uqad və min şərri hasidin izə حسد صدق الله العلي العظيم صلوات الله عليه